komitəsinin son iclasından sonra bir neçə istefa rəsmiləşdi demək olar ki və böyük müzakirələrə səbəb oldu. Əslində orada nə baş verirdi? Orada bəzi məsələlərdə fikir ayrılığı oldu. Yəni, əsasən mitinglərin keçirilməsində bağlı. Yəni, bəzi təkliflər oldu ki, artıq razılaşdırılmamış mitinglər də haqqında düşünmək lazımdır. Bəlkə də artıq elan eləmək lazımdır. Amma böyük əksəriyyət o fikirdə oldu ki, Qarabağ məsələsi olan bir yerdə bu razılaşdırılmamış aksiyalar, təzyiqlər və yaxud da repressiyalara yol verməyəcək addımlar atmaq lazımdır. Bununla bağlı bir debat oldu və emosiyalar biraz yüksəldi və ondan sonra bəzi üzvlər, Qarabağ Komitəsinin bəzi üzvləri istefa verdi. Belə götürəndə Qarabağ Komitəsi açıqdır, istər dəvət gələnlərin üzv olması, istərsə də artıq üzvlərin istefa verməsi məsələsi. Məncə bu məsələləri o qədər qabartmağın, şişirtməyin bir əsası yoxdur, yəni orada böyük bir qlobal bir şeylər olmuyor. Orada səslənən iddiamları birləşdirib, sualı belə çartmaq olar ki, sizin içinizdə hakimiyyətə işləyən kimdir? Bilirsiniz, Qarabağ məsələsindən bağlı hakimiyyətə hamı işləməlidir, mən düşünürəm. Əgər Qarabağ Sabah İlham Əliyev Ali Baş Komandan kimi belə deyə, əmr versə, bütün müxalifət, iqtidar, adi vətəndaş bir tərəf hamı qeyb müharibədə vuruşulur. Biz əvvəlcədən də qeyd eləmişik, Qarabağ məsələsində heç bir iqtidar müxalifət anlayışı yoxdur. Və bu məsələdə kim orada hakimiyyətə işləyir özü bilər, kim müxalifətə işləyir özü bilər. Burada demək olar ki, Azərbaycan maraqlarının əleyhinə mi işləyirlər, yoxsa Azərbaycan maraqlarının lehinə mi işləyirlər? Yəni burada Qarabağ məsələsində əgər iqtidar və ya müxalifət ayrı-ayrılıqda Qarabağın getməyində maraqlı deyilsə və Qarabağın geri qaytarılmağında maraqlıdırsa, onda bu işləsin, kim arı işləsin. Yəni hər özünə cavabdeh olmalı deyə düşünürəm. Siz çıxışınızda ölkə başçısına dəstək olmaqdan danışırsınız Qarabağ məsələsində, amma eyni iclasda hələ belə deyək, Qarabağ komitəsinin öz üzvləri artıq yumruq davasına çıxmışdı və siz də onları ayırırdınız. Yəni belə bir mühitdə əks bir siyasi mövqedə olan insana hansı dəstəkdən söhbət gedə bilər? Biz əks mövqeyi dedikdə biri var müxalifətçilik, biri var düşmənçilik. Müxalifətçilikdə birisi neqativ hallara qarşı müxalifət ola bilər. Məsələn, mən İlham Əliyev hakimiyyətinin Qarabağ siyasətində bu qədər dişsiz nəticəsi olduğuna görə ona müxalifəm. Amma sabah İlham Əliyev uğurlu bir Qarabağ siyasəti apararsa və Qarabağın qaytarılması uğrunda hansısa müsbət addımlar atarsa, onu necə pis demək olar? Və yaxud da şəhid ailələrinə kompensasiyaların ödənilməsi məsələsini həll edirsə, bunu necə pis demək olar? Yaxşıya yaxşı, pisə pis demək lazımdır. O ki qaldı, o dediyiniz dava və yaxud nəsə, bunlar adi haldır. Bu Fransada da, İngiltərədə də, Koreyada, dünyanın demokratik dövlətlərində də mübarizə olur, dava olur, dava. İnsan olan yerdə emosiya var, emosiya olan yerdə də belə rəngarəng görüntülər olur. Məncə bunlara da takılmaq lazım deyil. Və son sualımız, İskəndər Həmidovun səsləndirdiyi iddiamlardan yəqin məlumatınız var, oradaydınız. Siz hansı mövqedəsiniz? İskəndər Həmidov doğru deyir, yoxsa yalnız düşünür? Valla bunu İskəndər bəyə sual versəz daha uyğun. Halda sizin də öz analizləriniz var. Bilirsiniz, mən özümə cavab deyəm və mən Qarabağ Komitəsində qalıram, qalmaqda davam edəcəm. İndi buradan təqribi bilinir mənim mövqeyim. Yenə qeyd edirəm, mən kimsə düz, kimsə yanlış çıxartmaq niyyətində deyiləm. Amma o düşüncədəyim ki, Qarabağ məsələsində kim istəyir hakimiyyətdə işləsin, kim istəyir müxalifətdə, kim istəyir xalqa. Əsas Qarabağ məsələsi öndə olduqca mənim üçün bunun əhəmiyyəti yoxdur. Bəs o tədbirdən sonra siz İskəndər Həmidova yaxınlaşıb soruşdunuz ki, hansı faktor əlində var ki, bu iddiamları səsləndirir və bəlkə siz də onun atdığı addımı atmaq istəyirsiniz. Yəni belə bir fikriniz oldu? İskəndər bəylə hər gün ünsiyyətdəyik. Sualınız olub buna bu barədə? Sualım olmayıb, mənim üçün aydın olan bir çox şeylər bir də öyrənməyə ehtiyac duymaq. Əgər belə deyək, hər gün İskəndər mənim bir yerdə sizə bu barədə danışmışsa, demək onun fikirlərindən razısınız haradasa. Əgər bilirsiniz də hakimiyyətdə işlən həqiqətən varsa, onda niyə o, yəni hansı əsasdan orada qalır? Bilirsiniz, fikir mübadiləsi aparmaq ayrı, razı olmaq ayrı. Bir, ikiniz də ki, yenə qeyd edirəm, ola bilsin ki, Qarabağ, baxın, Qarabağ Komitəsi təsis olunanda yazılmışdı ki, hətta Yeni Azərbaycan Partiyası müraciət etsə belə biz qəbul edəcəyik. İndi sabah Səyavuş Novruz gəlib otursa Qarabağ Komitəsində və biz ona deyəcəyik ki, sən hakimiyyət işləyirsən, biz buradan gedirik. Yəni, mənim üçün bu məsələlər çox aydındır deyə mən özümə cavab deyəm və hər kəsin də addımı özü cavab etdi deyə düşünürəm. Təşəkkür edirəm. Mən təşəkkür edirəm.